Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala nebine Muhammed ve ala alihi ve sahbihi ecma'in. Rabbi şirahli sadri ve yessirli emri ve hlul uqdatan min lisani yefkahu qavli. Allahümme la ilme li illa ma allamteni ve allimni bima yenfa'uni ve zidni ilme emme ba'd. Kardeşler, bugünkü dersimiz Allah'tan izniyle hem maraqlı olacaq, hem de en önemli meselelerden biridir. Dersimiz sual cevap olacaq. Çalışın, soruşulduğunuz zaman cevaplayın, cevap verin. Maraqlıdır. Birinci sual odur ki, siz bilirsiniz mi dünyada en pis oğru kimdir? En pis oğru kimdir? Çok maraqlıdır. Oğurların hamısı pisdir. Yaxşı oğru olabilmez. Yeryüzünde yaxşı oğru olabilmez. Lakin oğurlar mertebelere bölünür. En pis, ondan biraz yüngül, ondan biraz yüngül. Yani bir yumurta oğrayanla bir bank yaran eynidir mi? Eyni değil. Bir kilo et oğrayanla bir gent oğrayan eynidir mi? Mertebelerdir. Sual var, en pis oğru, en pis oğru insanlardan kimdir? Bütün alem oğurlardan şikayet edilir. Kimi ucuz şeyden şikayet edilir, kimi der xırda şeyim oğranıb şikayet edilir. Kimi der büyük şey oğranıb şikayet edilir. Yani bütün el alem oğruların elinden şikayet edilir. Hamısı pisdir. Lakin en pis oğru var yeryüzünde. En pis oğru yer küresinde İslam'a göre ondan pis oğru yoktu. Görürsen bu oğru hardadır? Bu oğurluk Amerika'da mı? Bu oğurluk Avrupa'da mı? Bu oğrular Asya'da mı? Bu oğrular Afrika'da mı? Yoksa Gürcistan'da mı? Burada. Maraqlıdır. Ama var. Belə oğrular var yeryüzünde. Biz hayaldan danışmırıq, həqiqətdən danışırıq. Herkes düşünsə ki, en pis oğru harda ola bilər? Məncə yerini demək biraz çətin ola bilər. Ama deyirəm ki, çox uzağa getmək lazım deyil. Bəlkə də biz yaşadığımız burada da oğru. Bu rayondadır. Deyirəm, bəlkə də bu oğru məsciddədir. İndi burada da aramızda. Ola bilər. Kəşf eləyək mi oğruyu? Ortaya çıxardaq mı oğruyu? Maraqlıdır mı? Heç kəs utanmaz ki. Baxın. Aramızda ola bilər. Dünyanın ən pis oğrusu İçimizden biri ola bilər. Allah bilir, bəzi adamlar bu fikirləşir ki, mən oğurladıqlarımı bilirlərmi, görəsən bunlar, nəyisə. Bu maraqlıdır, qardaşlar. Amma təəccüblənmə. Peyğəmbər sallallahu aleyhi ve sellem ən pis oğrunu hədisdə demişdir. Biri çıxa bilər ki, sual çıxarda bilər ki, qardaşım, Muhammed sallallahu aleyhi ve sellem 1400 il bundan önce vefat edilir. Lakin sen de deyirsən ki, ola bilsin ki, bu məsciddə doğru. O pis oğru bu məsciddədir. Bu dərsdədir, bu toplantıdadır. Peygamber sallallahu aleyhi ve sellem ne bilirdi ki, o pis oğru gəlib bu məsciddə oturacaq, bu toplantı olacaq. Ama deyirik ki, kardeşler, o pis oğrular Muhammed sallallahu aleyhi ve sellem'den bugünkü güne kimi devam etmektedir. Her yerde var. Her yerde, her esirde, her ülkede onları tapmak mümkündür. Kimlerdir? Muhammed sallallahu aleyhi ve sellem sahih hadiste buyurur ki: "Esva'un nasi sariqatan allazi yasriqu min salatihi." Peygamber sallallahu aleyhi ve sellem diyor ki: İnsanlardan en pis oğru namazından oğrayan insandır. En pis oğru namazından oğrayan insandır.
Öz namazından oğurluq eden insan. Bizə təəccüblü gəlir hamımıza. Mənə təəccüblü gəlir, sənə təəccüblü gəlir. Ki adam namazından necə oğrasın ki? Adətən oğurluq deyəndə insanlar nə düşünür? Qiyməti olan bir şeyi haqsız yerə götürmək. Lakin mənəvi oğurluq ən pisidir. Bak bizə təəccüblü gələn kimi sahabələrə də təəccüblü gəlir. Sahabələr soruşurlar ki, ya Rasulallah, insan namazından necə oğraya bilər? Necə oğraya bilər? Muhammed sallallahu aleyhi ve sellem deyir ki, لا يتم ركوعها ولا سجودها. Deyir, namazdan oğurluq odur ki, bir adam nə rukusunu tamamlamır, nə də səcdəsini tamamlamır. Yarı-yarımçıq qılır namazını. Yarı-yarımçıq qıldığına görə, o yarımçığını oğramış olur o adam. Bu, ən pis oğrunu ki, kimdir Bəşir Salam, kimdir deyən ən pis oğru budur. Muhammed sallallahu aleyhi ve sellem, hansı ki öz havasından, öz istəklərindən danışmırdı. Ancaq Peygamber sallallahu aleyhi ve sellem danışdığına idi, vəhiy idi, başqa şey deyil idi. Deməli, oğurluq o dövrdə də var idi. Əksinə, oğurluğun ən məşhur dövrü idi Peygamber sallallahu aleyhi ve sellem yaşadığı dövr. Quldurluq bir dövr idi. Quldurluq var idi. İnsanların əksəriyyəti başqalarının mal mülkü ilə yaşayırdı oğurluqla. Bununla bərabər Muhammed sallallahu aleyhi ve sellem deyir ki, ən pis oğru Allah qatında, yəni ən pis oğru namazından oğrayan insandır. Təəssüflər olsun ki, çox namaz qılanlar var ki, rukunlara fikir vermirlər. Çox namaz qılanlar var ki, bəlkə də namazın rukunlarından xəbəri yoxdur. Desən ki, namazın rukunlarını say, bilmir. Desən ki, namazın şərtlərini say, xəbəri yoxdur. Desən ki, namazın vaciblərini say, xəbəri yoxdur. Amma ola bilsin ki, həmin adam uzun müddət namaz qılır. Şərt nədir, qardaşlar? Əgər şərt olmasa, onun üzərində qurulan şey olmur. Şərt bir imarədə, bir tikintidə olan təməl kimidir. Təməli olmayan üstə heç nə qurulmur. Deməli, bir adam namazın şərtlərini yerinə yetirmirsə, qıldığı namaz batildir. Məsələ təhlükəlidir. Ona görə gərək şərtləri biləsən. Əgər sən rukunu yerinə yetirməsən, namazın batildir. Ta o rukunu, itirdiyin rukunu gətirmədikcə. Bir vacibi sən tərk eləsən, səhv səcdəsi etmədikcə o namazın tamamlanmış olmaz. Deməli, namazın sağlamlığın üçün həm şərtləri, həm rukunları, həm vacibləri bilməlisən. Hələ mən demirəm ki, sünnələri. Hələ mən demirəm ki, bidətləri tərk eləməyi. Amma təəssüflər olsun, bunu çox müsəlmanlar və yaxud da müsəlmanlardan bir çoxu bunu bilmədiklərinə görə namazlarından daimə oğurlayırlar. Və qiyamət günü özlərin oğru olduqlarını görəcəklər. Qıldıqları namazlarda olan oğurluqları hiss edəcəklər. Yəni, oğurluq nəyə deyilir? O insan namazından kamil savab almır. Əgər 100 savab alasıdırsa və oradakı namazında rukularını, səcdələrini gözəl şəkildə tamamlamadığına görə ola bilsin ki, 50 savab alsın, ola bilsin 20. Necə ki, hədisdə gəlmişdir. Bəzi namaz qılanlar var ki, deyilir, o adam sadəcə bir savab qazanır ola bilsin. Bəzilər ola bilsin 100 savab, bəzilər ola bilsin 1000 savab. Ona görə, əziz qardaşlarım, müsəlman gərək həris olsun ən böyük ibadətə. İslamın ikinci rukunu, namaz məsələsinə. Diqqət yetirməlidir. Bəzi adamlar var, subhanallah, ən böyük yayılmış namaz qılanlarda xəstəliklərdən biri, namazı rahat qılmırlar. Tələsərək qılırlar. Baxırsan ki, rukuya endiyi zaman əylər əyilməz, beli düzələr düzəlməz qalxır. Qalxar qalxmaz belini dikər tikməz, təkrar səcdəyə gedir. Başını yerə qoyduğu zaman qoyar qoymaz həmən qaldırır. Möhtərəm qardaşlar, bu cür halı olan insanlar əsla namazlarını oğrayan insanlardan sayılır. Əsla namazlarını oğrayan insanlardan sayılır. Zeyd ibn Vahb, rahmehullah, deyir ki, Hüzeyfət ibn-i Yəmənini gördüm, Peyğəmbər s.ə.v sahabələrindəndir.
sahabelerin alimlerindendir. Hüzeyfe ibn el-Yemani Muhammed sallallahu aleyhi ve sellem'in sirdaşlarındandır. Peygamber sallallahu aleyhi ve sellem sirlerini açardı. Bazı sirlerini Hüzeyfe ibn el-Yemani açardı. Zeyd ibn Vahb der ki Hüzeyfe ibn el-Yemani bir adamın namaz kıldığını gördü. Gördü ki bu adam rukuları ve secdeleri tamamlamır. Ve ona yakınlaşarak dedi ki, sen namaz kılmadın. Allah'a and olsun ki, bu vəziyyətində sen ölersen ise, qeyri fitrət üzerine ölmüş olarsın. Muhammed sallallahu aleyhi ve selleme nazil olan şeriyete, şeriyetten qeyri bir şeriyet üzerine ölmüş olarsın. Çünkü sen kıldığın bu namaz, ettiğin bu ruku, bu secdə Muhammed sallallahu aleyhi ve selleme getirdi, şeriyette yoktu. Ona göre İslam dininde ibret kaydadır, bunu ezberleyin. Ezberleyin, bu size çok fayda verecek. İslam dininde ibret əməli əda etməkdə deyil, keyfiyyətdədir. Əməli əda etməkdə keyfiyyət məsələsi. Necə əməl edirsən? Tək əməl etmək deyil, necə edirsən? Ola bilsin ki, bir adam namaz qılır, ibret onun qılmağında deyil, o necə qılmağındadır. Belki bir insan ruku eləmir. Heç ruku eləmir. Belki bir insan səcdəyə heç başını qoymur, başı dəyməmiş qaldırır. Bu insan deyə bilməz, mən namaz qıldım. Çünki o qıldığı namaz Peyğəmbər s.ə.v-in qıldığı keyfiyyətdə, qıldığı formada, qıldığı şəkildə olmalıdır. Ən böyük İslamın şuarıdır namaz. Ən böyük İslamın şuarıdır namaz. Hədisdə gəlmişdir ki, Yahudilər müsəlmanlara həsəd eləyərlər, paxıllıq eləyərlər, kim bəstəyərlər? Xüsusən də iki məsələdə. Onlardan biri nədir? Müsəlmanların səhvləri. Müsəlmanlar ki, səhv bə səhv durur, çiyin-çiyinə, topuq-topuğa səhvlərini düz tuturlar, bu görünüş, müsəlmanların bu görüntüləri onları çox gəmləndirir. Ən böyük ibadətdir, qardaşlar. Ən böyük ibadət. Müsəlmanın imanını sadiqləşdirən, sübut edən ən böyük ibadəti nədir? Namazdır. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, namaz mənim gözüm ışığı olundu. Gözüm nuru olundu namaz. Yəni bizdən birimiz gözümüzün kör olmağından necə qorunuruqsa, yəni gözünə şey düşməkdən qorxursan, gözünü qoruyursan ki, gözün nuru itməsin. Din namazın əhəmiyyəti o gözündəki nurdan daha önəmlidir. Gözünə şey düşməkdən, gözünü itirməkdən necə qorxursansa, necə gözünü qoruyursansa, namazını ondan daha çox qorumalısan. Ki, rukuları itirməyəsən, səcdələri itirməyəsən, namazı vaxtı-vaxtında qılasan və imkan daxilində məscid olan yerdə və şəri səbəblər olan yerdə cəmaat namazı qılasan. Siz bilirsinizmi, qardaşlar, namazın əhkamı çox ağırdır. Namazı tərk eləmək, namazı səhlənkarlar, səhlənkar şəkildə yanaşmaq, İslam dində bunun aqibəti çox çox çətindir. Hədis var, Muhammed sallallahu aleyhi ve sellem deyir ki, kişi və küfür arasında namazı tərk eləməkdir. Bir insanla küfür arasında olan onun namazıdır. Namazını tərk eləyərsə o insan küfrə, başqa bir rivayətə şirkə düşər. Təhlükəlidir. Elm əhli ixtilaf eləyib ki, namazı tərk eləyən müsəlman sayılır, yoxsa kafir. İttifaq eləyəndən sonra ki, kim namazın boş şey olduğunu deyərsə, namazla istihza eləyərsə, namazın vaciblərdən olmadığını deyərsə, o insan kafirdir, müsəlman deyil. Bunda icma eləyiblər. Lakin bir insan vacibliyini iqrar eləyərsə, vacibliyinə inanarsa, səhlənkarlıqdan tərk eləyərsə, bəzən qılıb, bəzən tərk eləyərsə, münasibətlərdə qılarsa, dəvət eləyəndə namaz qılmağa imtina eləməzsə adətən, bu insanın da hətta kafir olub olmamasında ixtilaf var. Məsələ təhlükəlidir, qardaşlar. Məsələ təhlükəlidir. Nəinki tərk eləmək, əhl-i sünnə və cəmanın etiqadına görə namazı vaxtından çıxartmaq, vaxtında qılmamaq böyük günahlardandır.
kebair günahlardandır. Hadisler var bu barədə. İlm əhli bir toplumu deyir ki, hətta kim namaz qılmazsa, müsəlmanların qəbirsanlığına dəfn olunmur. Cəzalandırılır bu adam. İslam alimləri namaz məsələsində çox sərt mövqeyi göstərirlər. Nəyə görə? Çünki şəriətdə gələn naslar bunu göstərir. Bu məsələdə səhlənkarlıq olmur. Başqa məsələlər kimi deyil namaz məsələsi. Ona görə qardaşlar, namazı əda edəndə kamil şəkildə əda etmək lazımdır ki, davamlı olasan. Adətən günahların ilk təsiri namaza olur. Günahların ilk təsiri insanın namaza olur. İnsan günahlar etdikdə, qəlbi qaraldıqda, möhürlənəndə insanın qəlbi onun ilk təsiri namazda ortaya çıxır. Baxırsan ki, ola bilsin namazları ilk öncə namazlarından oğramağa başlayır. Ruklarını və səcdələrini və başqa ərkanlarını və vaciblərini yerinə yetirmir gözəl şəkildə. Və ola bilsin ki, cəmaat namazını tərk eləməyə başlayır. Sonra ola bilsin ki, namazı vaxtından keçirməyə başlayır. Və sonra namazları cəm eləməyə başlayır səbəbsiz yerə. Və nəhayət gəlir günahların təsirindən ola bilsin ki, sonunda namazı tərk eləyə. Ona görə qardaşlar, müsəlman namazında bir xələl gördüsə, mütləq Allaha dönüb tövbəsini təzələməsi lazımdır. Hədis var. Muhammed sallallahu aleyhi ve sellem rivayet edir ki, Miraca qalxanda Cebrail aleyhisselam Peygamber sallallahu aleyhi ve sellem'e cenneti de gösterir, cehennemi de. Ve bir kişinin Peygamber sallallahu aleyhi ve sellem əzab çektiğini görür. Yere uzadılıb, başının üstünde bir melek elinde daş var. Kaldırır daşı, başına çırpır bu kişinin, başı parça parça olur. Darmadağın olur başı, partlayır başı. Ve bu daş onun başını dağıttıktan sonra yumalanıp dığırlanıp gedir. Deyir, sonra o melek gedib o daşı getirene kimi Allah həmin adamın başını tekrar qaytarır. Ve getirir başını bir de vurup partladır. Bir de başına vurur adam baş darmadağın olur. Ve daş yine yumurlanır. Dığırlanır gedir. Ve həmin melek bu şeyi tekrar tekrar edir. Peygamber sallallahu aleyhi ve sellem Cebrail'den soruşur ki bu niye belədir? Deyir, bunlar namazlara yatanlardır. Namazları vaxtı vaxtında qılmayanlardır. Onların cəzasıdır bu və qiyamət gününə kim deyə davam eləyəcək. Bu gördüyün hadisə. Yazıqsan, ey müsəlman. Yatacağını, kravatını, döşəyini Allaha səcdə etməkdən üstün tutma ginin. Sənin namaza qaldırası iman topla ginin. Namaza yatmağa imkan verməyəsi iman topla ginin. Yoxsa çox peşman olacaqsan o hadisə, bu məqam gəlib çatdıqda. Siz bilirsinizmi, möhtərəm qardaşlar? Sual. Qiyamət günü insanın ilk soruşulduğu şey nəyə olacaq? Səs lazımdır. Nəyə olacaq? Namaz olacaqdır, vallahi. Muhammed sallallahu aleyhi ve sellem buyurur ki, اَوَّلُ مَا يُحَاسَبُ بِهِ الْعَبْدُ يَوْمَ الْقِيَامَةِ عَنِ الصَّلَاةِ فَإِذَا صَلُحَتْ صَلُحَ سَائِرُ عَمَلِهِ وَإِذَا فَسَدَتْ فَسَدَ سَائِرُ عَمَلِهِ Kıyamet günü insanın ilk soruşulacağı şey namazı olacaktır. Eğer namazı doğru olarsa başka emelleri de doğru olar. Eğer namazı doğru olmazsa fesada uğramış olarsa başka emelleri de doğru olmaz, fesada uğramış olar. Ona göre bir kişinin dinini, Allah'a olan imanını namaza olan nisbətiyle tanımak mümkündür. Bir kişinin Allah'a olan imanını, təqvasını o kişinin namaza olan mövqeyiyle, nisbətiyle onu tanımak mümkündür. Bir adamı, bir müsəlmanı tanımaq istədikdə, ilk bir adamla dostluq etmək istədikdə, bir adama qonşu olmaq istədikdə, bir adamla sirdaş olmaq istədikdə, ilk növbədə onun namazlarına bax. Namazları zay olan adamın hər şeyi zaydır. Namazı zay edən insana
nesir açmak olmaz. Namazı zayi eden insana ne dostluk etmek olmaz. Namazı zayi eden insana nesirdaş edebilmezsin. Çünkü zarar çekeceksen. Zarar çekeceksen. Çünkü namazı zayi eden başka amelleri ondan daha zayi olur. Mühimdir bu. Mühimdir bu. Hayatta hayat tarzını düzenlemeyin için namaz senin için güzel bir vesiledir. Siz bilirsiniz mi ki mühterem kardeşler, namazı terk edenler kıyamet günü, namazı terk edenler, kıyamet günü Firavun'la haşr olunacaklar. Firavun'la. Adı Kur'an-ı Kerim'de gelir. Cehennem ehli olduğu gelir Kur'an-ı Kerim'de. Allah namazı terk edenler onunla haşr edecek kıyamet günü. Peygamber sallallahu aleyhi ve sellem buyurur ki, men hafaza aleyha. Kim namazı koruyarsa, kânet lehu nuran ve burhanen yevmel kıyame. Kıyamet günü onun için bu namaz nur olacak ve onun için yüzü ağ olmağına göre, yakşı insan olmağına göre delil olacak. Ve men lem yuhafiz aleyha lem yekun lehu nur ve le burhan. Kim namazını korumazsa, vaxtında kılmağı, rukularını, secdelerini yerine getirmeyi, cemaat namazını vesaire kimi, kim namazını korumazsa, kıyamet günü o insana ne nur olmayacak, ne de bir delil. Ve la necat, ne de o insan nicat tapmayacak. Ve kâne yevmel kıyâme ma'a Karun, ve kıyamet günü Karun'la bir yerde olacak. Ve Firavun, ve Firavun'la bir yerde olacak. Ve Haman, ve Haman'la bir yerde olacak. Ve Ubey ibn Halef, ve Ubey ibn Halef'le haşr olunacak. Bu dördü de kafirdi mühterem kardeşler. Karun da, Firavun da, Haman da, Ubey bin Halef de. Bunların hamısı İslam düşmanları olup, Allah'ın dininin düşmanları olup, onların hamısı cehennemde en şiddetli azaba düşer olanlar olacak. Ey Müslüman, eğer sen Firavun'la, Karun'la, Haman'la, Ubey bin Halef'le haşr olunmak istemirsense namazını koru yine. Namazına dikkat yetir ginen ve zayi etme ginen. Siz bilirsiniz mi mühterem kardeşler, namazı terk edenler kıyamet günü mücrimlerle, sefihlerle, en pis insanlarla cehennemde haşr olunacak. Allah Teala buyuruyor Kur'an-ı Kerim'de, fi cennetin yetesâelûn, cennette soruşacaklar cennet ehli. Anil mücrimin, günahkarlar hakkında namazları günahkar insanlardan soruşacaklar. Cennet ehli günah eden insanlardan soruşacaklar. Mâ selakakum fî sakar. Sizin cehenneme girmenize ne sebep oldu? Kâlû lem nekum minel musallîn. Deccal'e biz namaz kılmırdık. Namazı terk etmek cehennemde günahkarlarla bir yerde olmağa getirip çıkarır kardeşler. Allah Teala namaz kılmamızı emrediyor. Allah Teala bize diyor ki namaz kılın. Allah Teala Kur'an-ı Kerim'de buyurur: "Hafizu alassalavati vessalatil vusta ve kumu lillahi qanitin." Namazlarınızı koruyun. Esr namazını koruyun. Ve Allah'a sadık olan kullardan olun. Çoklu ibadet eden kullarından olun. Allah'ın kabağında secdenin rukunu çoğaldan kullarından olun. Siz bilirsiniz mi namaz, Muhammed sallallahu aleyhi ve sellemin bu dünyanı terk ettiği zaman en son tövsiyesi olun. En son Muhammed sallallahu aleyhi ve sellemin bu dünyadaki risalesi, tövsiyesi namazla bitmiştir. Peygamber sallallahu aleyhi ve sellem son nefesini verirken, can verirken Muhammed sallallahu aleyhi ve sellem tövsiye edilir ümmetine. Buyurur ki, Es-salat, es-salat ve ma meleket eymanukum. Namazınızı koruyun. Elinizin altında olan yetim yesire güzel davranın. Bu dinde namazın ehemmiyetini bildiren en büyük delillerden biridir.
Adeten insan kardeşler düşünün. Adeten insan hastalanende çok şey yadından çıkır. Ona lazım olan şeyleri düşünür. İğne, derman, hekim, hastahana, şefa vesaire kimi şeyler insanın en çok düşündüğü şey olur. Muhammed sallallahu aleyhi ve sellem bunların hiçbirini demir. Neyi der ümmetine? Es-salat, es-salat ve ma melekat eymanukum. Namazı, namazı ve elinizin altında olanları tövsiye edirəm deyir. İbnül Kayyim rahmetullah buyurur mühterem kardeşler. Es-salat celebetun lirrizq. Namaz deyir insanın rızkısını çoxaldır. Hafizatun lissihha, dafiatun lil'aza. İnsanın sağlamlığını koruyor. Namaz insanın sağlamlığını koruyor. Neye göre? Çünkü insan günde 5 defa dəstəmazı yoxdursa, elini, üzünü, ayağını, kollarını 5 defa yuyur. Tibbdə sübut olunub ki, sərin su deyən dəri gec qocalar. Çünkü sərin su deyərsə, bədəndə o su deyən yerdə qan gözəl şəkildə inkişaf eləyir. Dəridə qırışmağın qarşısını alır. Adətən insanlar gecəniz günəş çıxana kimi yatarsa, beyində olan düşünməyə səbəb olan ifrazatlar azalır. Və insan gündüzləri unutkanlığa uğrayır. Düşünmə qabiliyyəti zəifləyir. Yaddaşlıq baş verir. Əsəb sistemi pozulur. Bunların hamısı çox yatmaq və gec durmağın səbəbindəndir. Amma insan səhər namazına durarsa, Allah bunu bu balalardan qorumuş olur. Bu da sağlamlıqdır. Dəfiatun lil-ədə və çirklərdən qorunursan. Əksər insanlara baxın, bəzi o gün bir yerdə idi, toplantı var idi, belə cəmaat var idi, əl yüməkdən, təmizlikdən söhbət açarkən, biri deyir ki, gündə bir dəfə yürəm üzümü və salam. Səhər durum, əlimi üzümü yürəm və salam. Da axşama kimi təharət elədi, qusul elədi, işlədi, nə qardı, nə qarmadı. Bunların heç biri onu vadar eləmir, keçsin əlini yüksün. Deyir, səhər yüdüm və salam, bəsdir. O bir də deyir ki, yağış yağından yağış yağına yürəm. İslam dinində 5 dəfə sən yürüsən ən azı. Ehtiyac varsa. Və sənin əlində kir qalmır, mikrob qalmır, çirkinlik itib gedir. Siz bilirsinizmi, insanların düçar olduğu xəstəliklərin 90%-ı mədə vasitəsi ilədir. Tibbdə sübut eləyiblər ki, xəstəliklərin çoxu mədə vasitəsi ilə yayılır. Və şəfanın yolları da əsas dərnəyi haradır? Yenə mədədir. Çünki dərmanın kəndi hara gedir? Mədəyə oradan yayılır. Allahın izni ilə. Xəstəlik də elədir. Bir insan əli çirkili olarsa, nəsə qidalanarsa, o qida vasitəsi ilə mikrobları yersə və müxtəlif xəstəliklər törənir. Deməli, bir insan əlini yersə mikrobu dəf eləyir. Çox yersə mikrobu dəf eləyir. Mikrobu dəf eləmək onun sağlamlığını qorumur mu? Əziyyəti dəf eləmir mi? Bəli, İbn-i Xayyim Rəhməllah deyir, taridətun lil-ədva deyir, namaz bir çox xəstəlikləri qovur. Tibbdə sübut olunub ki, fəqərə sümüyü adətən cavanlığından lazımı şəkildə, gözəl şəkildə kim namazı əda eləyərsə, o insanda fəqərə ağrısı baş verməz. Bel ağrısı yoxdur mu? Bel sümüyünün ağrısı. Namaz qılan insanlar adətən hərəkətinə görə o fəqərə sümüyündən, ağrısından xilas olunur. Muqavviyyətun lil-qalb. Namaz insanın qəlbini möhkəmləndirir. İnsanda qorxaqlıq. Gedir insandan qorxaqlıq. İnsanın qəlbi möhkəmlənir və cəsarətlənir. Bunu adətən, Allah rəhmət eləsin İbnül Qayyimə, bunu adam özlüyündə hiss eləyir qardaşlar. Düşünün, namaz qıldığınız dövrdəki qəlbinizə baxın, bir də namaza başlayandan sonra qəlbinizin qüvvəsinə baxın. Həqiqətən, bu həyat təcrübəsidir, möhtərəm qardaşlar. İbnül Qayyim rəhməhullah bunu
dediği zaman demir Muhammed sallallahu aleyhi ve sellem der bu şeyleri. Bu dedikleri şeylerin hamısı hayatta olunan tecrübelerdir. Mubayyidatun lil vac. Namaz kılan insanların yüzünde nur olur. Bu ortadadır vallahi. Hansı insanlar namazlarını koruyorlar? Vallahi billahi deyirəm. Hansı insanlar namazlarını koruyorlar? Rukunlarını, şartlarını, vaciblerini güzel şekilde eda edirlər. O insanların dərləri qara olsa belə sifətlərində nur olur. Sifətlərində nur olur. Üzlərində huzur olur, sevinç olur. O insanlarla bir yerde oturanda ayrılmak istemirsen, o insanın yüzüne bakmakla həzz alırsan, onun yüzündeki nur ifadəsiyle, hətta dərisi qalın olur, qara olsa belə. Muhammed sallallahu aleyhi ve sellem der ki, ümmətimi qiyamət günü dəstəməz üzvlərindən tanıyacağım. Namazda işlətdikləri əzalarından tanıyacağım. Ümmətimi. Deyirlər, ya Resulallah, necə tanıyacaqsan? Deyir ki, onların dəstəməz üzvləri parıldayacaq. Yəni, bir sürünün içinə, ala bula, bəzi yer ağ, bəzi yer qara olan bir başka bir heyvanı bıraktıkta o sürüdən necə seçilir? Rahatlıkla seçilir. Uzaqdan belə olsa seçilir. Peygamber sallallahu aleyhi ve sellemin ümməti də qiyamət günü namaz əzaları ilə, dəstəməz əzaları ilə seçiləcəkdir. Mufrihatun linnəfs. Nəfsə sevinç bəxş eləyir. Vallahi, Muhammed sallallahu aleyhi ve sellem qəmlənəndə, qüssələnəndə, kədərlənəndə Bilal'a deyərdi ki, əzəm ver, nəfslərimizi sevindirək. Əzəm ver, namaz qılaq. İbn Abbas'a bəd xəbər gələndə deyir, namaza qapanardı. Bizə bəd xəbər gələndə ağlayırıq, sızlayırıq, qəmlənirik, köksümüzü götürürük. Bəlkə də bəzilərimiz oranı buranı vurub sındırırıq. İbn Abbas bəd xəbər gəldikdə namaza qapanardı. Dərdi ki, bu nəfsimi insanın nəfsinə fərah gətirir. Ona görə adətən, baxın qardaşlar, bəzən insan evində görürsən əsəbli olur, sıxıntısı olur. Amma məscidə gəlir, iki rəkat namaz qıldıqdan sonra sanki bu hüzün, bu qəm-qüssə insandan çıxır və huzur gəlir. Elhamdülillah, bu Allah'ın müsəlmanlara bəxş etdiyi imandır. Siz baxın kilsələrə. Bir kilsiyə tökülən pul məbləği, bəlkə də o miqdarı götürsən, sən 30 dənə məscid tikə bilərsən. Kilsələrə çox pul tökülür, çox bəzədilir. İçini vahiməli bir şəkildə tikirlər. Xristiyanlar ayda bir dəfə, ən çox ibadət edənləri həftədə bir dəfə, ən belə dinsizləri olan ildə bir dəfə gedir. İldə bir dəfə də gedin, baxın həmin ibadət günlərinə, görün neçə nisbəti gedir onların məscidi, kilsələrə. Amma baxın müsəlmanların məscidlərinə, heç bəziləri gözəl olmur, bəziləri toz içində, bəziləri gəvələri köhnə, kirli, çirkili, içərdən bəlkə xoşa gəlməz iyilər gəlir. Müsəlmanlar gündə 5 vaxtı gedib gəlirlər ora. Bir dəfə də yox ha gündə, həftədə bir dəfə də yox. Gündə 5 dəfə müsəlmanlar gedib gəlir. Bu İslam dininin özəlliyini göstərmir mi? İslam əqidəsinin sağlamlığını göstərmir mi? Bu Allaha olan həqiqi imanın sübutu olmur mu? Muzihibətun lil kəsəl. Bir namazı qorumaq insandan tənbəlliyi dəf eləyir. Tənbəlliyi aparır. Adətən əvvəllərimizdir, bizim əvvəllərimiz bəzilərimizin namaz qılmamışıq. Sonradan başlamışıq. Mən bildiyim qədər qardaşların əksəriyyəti uzun bir müddət namazsız yaşayıblar. Doğrudur mu? Sonradan namaz qılmışıq. Siz baxın, namaz qılmayan insanlarda nə qədər səhlənkarlıqlar olur. Məsələn, səhər namazda durmaq səni düşündürmürsə, avtomatik olaraq, istəsən də istəməsən də, adətən günəş çıxana kimi yatırsan. Və günəş çıxana kimi yatmağın özü tənbəllikdir. Və çox şeylərdə ərinirsən. Amma namaz səni durğuzur, misal üçün namaz üçün durursan, sonra yuxun dağılır. Yuxun qaçır və sonra işləməyə, çalışmağa, oxumağa və s. kimi həvəsin olur. Deməli, ibadət insanı səhlənkarlıqdan və tənbəllikdən də həmçinin qoruyur. Və İbn-i Xayyim rəhməhullah, əziz qardaşlarım,
namazın faydalar haqqında danışanda çoxlu faydalar zikr edir. Lakin bundan artıq İbn Qayyim rahmehullahın sözlərini zikr etməyə vaxtımız yoxdur. Allah Taala'dan diləyirəm ki bizləri eşidib faydalardan etsin. Allah Taala'dan diləyirəm ki namazı gözünün nurundan daha çox qoruyanlardan etsin bizləri və qiyamət günü üzü ağ şəkildə, üzü nurlu şəkildə həşr olunanlardan etsin. Və Allah Taala'dan diləyirəm ki əziz qardaşlarım bizləri müsəlman olaraq yaşatsın və bu dünyadan iman əhli olaraq köçməyə nəsib eləsin. Sallallahu əleyhi və səlləm və bərik alə nəbinə Muhammed və alə alihi və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.